Teatr tamaşası göstərdilər, idman hərəkətləri etdilər və atraksiyonlarda əylənib şənləndilər. Söhbət fiziki imkanları məhdud uşaqlardan gedir. Beynəlxalq Əlillər Günü münasibəti ilə Azərbaycana birgə yardım təşkilatı UAFA Kəpəz rayon bələdiyyəsi ilə Gəncədə onlar üçün əyləncə təşkil eləyib. Dahi şairimiz Nizami Gəncəvi bir dənə kəlamı var. Ömrünü ümitsiz keçirmə bir an. Qurtuluş verəndir böyük aradan. Mən nəinki mənim kimi uşaqlara, hətta bütün uşaqlara demək istəyirəm ki, heç vaxt ruhdan düşməsinlər. Yəni, həyatla mübarizə aparmağı bacarsınlar. Serebral ifiç xəstəliyindən əziyyət çəkən 15 yaşlı Sevinç həyatdan küskün deyil. Anadan gəlmə bu xəstəliklə mübarizə aparan yeniyetmə istedadı hesabına fərqlənməyi bacarır. Sevincin incəsənətə, teatr olan marağını görən UAFA-dakı müəllimləri onu 2006-cı ildə Fidanlar teatr truppasına cəlb edirlər. Sevinç bu teatrda ona yaxın tamaşada rol alıb. Sevincin bu istedadını təxminən uşaq vaxtından biz onu xəstəliklə əlaqədar olaraq lazımi yerlərə müalicə üçün aparırdıq. Və sonradan bu UAFA təşkilatı yarandı. Bu UAFA təşkilatında bunlar belə qabiliyyətli uşaqları axtarırdılar, seçirdilər. Onlar məsləhət gördülər ki, yəni uşağın çox yaxşı qabiliyyəti var. Əlbəttə ki, bizim də ən böyük fəxrimizdir ki, bizim uşağımız belə bir tədbirlərdə iştirak eləyir. Məhsəti Gəncəvinin həyatından bəhs edən tamaşada da Sevinç baş rolun ifaçısıdır. Onun kimi fiziki imkanları məhdud olan Fuad, Məmməd Bağır, Qismət və Rəcəb də səhniyə çıxmaqla xəstəliklərinin həyat üçün məhdudiyyət olmadığını göstərirlər. 20 dəqiqəlik tamaşada rol alan yeniyetmələrdən fərqli olaraq Nurlan və Əli Babacanov qardaşları ağırlıq qaldırmaqla qabiliyyətlərini göstərirlər. Qardaşlar dəfələrlə respublika və beynəlxalq yarışların iştirakçısı və qalib olublar. 18 yaşadək 80 nəfərin sıra arasında olan bu yeniyetmələr UAFA-nın onlar üçün yaratdığı şəraitdən yararlanırlar. Bu tür tədbirlər onların sevincini artırır, onların həyata bağlılığını artırır, onların fədakarlığını artırır və onlar öz demək olar ki, özlərini cəmiyyət üçün yararlı bir insan hesab edirlər. Beynəlxalq Əlillər Günü münasibəti ilə təşkil edilən əyləncəli tədbirdə 60-a yaxın uşaq müxtəlif oyunlar oynayıb, idman qurğuları və atraksiyonlardan istifadə edib, onlar üçün açılan süfrə ətrafında əyləşiblər. Vəfa Şairova, Elnur Vahidoğlu, Kamran Laiczadə, Gəncə.